Konstitusiya Məhkəməsi parlament seçkilərinin nəticələrini təsdiqlədi. Ağdamın Kəngərli kəndində 278 fərdi evin tikintisi başa çatdırıldı. Tezliklə kəndin mindən çox sakini doğma yurduna köçürüləcək. Vətəndaşları təşvişə salan zəng. Gəlib neçə valideynə ki, belə oğlunuz qəza keçirib, bəs təcili pul lazımdır. Əhaliyə xəbərdarlıq olundu. Avtobusların həm gec gəlməsindən, həm də köhnə olmasından narazı olan sakinlərin dərdinə çarə varmı? 5 dənə avtobusdur, 5 dənədən bir işləyir, 4 dənəsi işləmir. Sabahdan Azərbaycanda payız fəsli başlayır. Ovqatı havadan asılı olanlar, diqqətiniz bizdə olsun. Salam, xoş gördük, hörmətli tamaşaçılar. İTV Xəbər efirdədir, studiyada Leyla Abdullayevadır. Konstitusiya Məhkəməsi 2024-cü il sentyabrın 1-də keçirilmiş Milli Məclisə seçkilərin nəticəsini təsdiq edib. Müşavirədən sonra Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev Konstitusiya Məhkəməsi plenumunun qərarını elan edib. Bildirilib ki, ümumilikdə 21 seçki dairəsi üzrə 46 məntəqədə səs vermənin nəticələri etibarsız hesab olunub. İclasda həmçinin qeyd olunub ki, fəaliyyətlərində nöqsanlara yol verən ümumilikdə 35 seçki məntəqəsinin məntəqə seçki komissiyasının buraxılmasına qərar verilib. Ağdamın Kəngərli kəndində 278 fərdi evin xarici tamamlama işləri başa çatdırılıb. Kənddə 632 ailənin, başqa sözlə 2544 nəfərin məskunlaşdırılması planlaşdırılıb. Sakinlərin köçürülməsi üçün 2, 3, 4 və 5 otaqdan ibarət fərdi evlər inşa edilir. Ağdam rayonunun Eyvazxanbəyli kəndində isə 427 fərdi evin inşası planlaşdırılır. İnşa ediləcək 10 evin 2 mərtəbəli olması nəzərdə tutulur. Ümumilikdə Eyvazxanbəyli kəndində 4038 nəfərin məskunlaşdırılması planlaşdırılıb. Eyvazxanbəyli kəndində layihələndirilən ərazinin ümumi sahəsi 299,68 hektar olacaq. Burada 1091 fərdi evin tikintisi planlaşdırılır. Tikintinin ilkin mərhələsində isə kənddə 88,30 hektar ərazi layihələndiriləcək və burada 427 fərdi ev tikiləcək. Nəzərinizə çatdıraq ki, evlərin onunun iki mərtəbəli olması nəzərdə tutulur. Bundan əlavə, yaşa obyektlərinin tikintisi də planlaşdırılır ki, çox funksiyalı bina, mərkəzi park, məktəb, baxca və digər infrastruktur obyektləri də tikiləcək. Xankəndi şəhərinə ikinci nəfəs verilib. Antiterror əməliyyatlarından ötən bir il ərzində burada xeyli yenidən qurma işləri görülüb. İndi bu şəhərə təkcə gəzmək üçün deyil, həm də quruculuq işlərinə fayda vermək, dövlət qurumlarının Xankəndi bölməsində işləmək və orada ali təhsil almaq üçün üst tutur insanlar. Əbədi və əzəli torpaqlarımız olan Xankəndidə görülən son işlərdən əməkdaşlarımız danışacaq. Xankəndi. Böyük ümidlərin və böyük nailiyyətlərin şəhəri. Ötən il antiterror əməliyyatları nəticəsində geri qaytarılaraq yenidən azad nəfəs alan doğma torpaq. Quruculuq işlərinin aparıldığı şəhərdə ali və orta təhsil müəssisələri də fəaliyyətə başlayıb. Xankəndi şəhəri Nizami Gəncəvi adına 4 nömrəli tam orta məktəb. Məktəb şəhərin mərkəzində yerləşir və burada tarixən bu məktəb mövcud olmuşdur. Hələ 1945-ci ildən burada məhz azərbaycanlı şagirdlər təhsil alırdı. Məktəbin bərpasına bu ilin may ayında başlanılıb. Burada 11 sinif otağı var ki, onların da hər biri şagirdlərin hər tərəfli inkişafına istiqamətlənib. Məktəbin kimya laboratoriyasındayıq. Məktəbdə həmçinin fizika-biologiya laboratoriyaları, informatika və texnologiya otaqları da tam müasir avadanlıqlarla təchiz olunmuşdur. Yenidən yazılan tarixi buranın ilk şagirdlərinə artıq formalaşmış peşəkar müəllim kollektivi öyrədəcək. Məktəbimiz 624 şagird yerlikdir və hazırda 296 nəfər şagird rəsmi olaraq qeydiyyatdan keçmişdir. Eyni zamanda 57 nəfər şagird isə gözləmədədir. Yəni bu o deməkdir ki, elektron sistem yaxın günlərdə açıldığı halda biz həmin şagirdləri də məktəbdə təhsilə cəlb edəcəyik. Yəni bu ərazidə yaşayan hər hansısa bir ailənin övladı təhsildən kənarda qala bilməz. Şəhərdəki Qarabağ Universitetində isə dərslər sentyabr ayının 23-dən başlayacaq. Təhsil ocağında 1104 tələbə oxuyacaq. Universitetin tədris binasına gəldikdə isə
Qarabağ Universiteti 3 tədris binasında yerləşir. Onlardan ikisində fakültələr, 3-cü tədris binasında isə Beynəlxalq Dil Mərkəzi fəaliyyət göstərəcək. Artıq tələbələrin məskunlaşması üçün yataqxana da fəaliyyətə başlayıb. Müəssisə mənzil tipli 5 binadan ibarətdir. Bütün mənzillər müvafiq avadanlıqlarla təchiz edilib, yaşayış şərtləri müasir kampus konseptinə uyğunlaşdırılıb. Qarabağ Universitetinin hüquqşünaslıq ixtisasının tələbəsiyəm. 610 balla bu ixtisasa daxil olmuşam. Bakıdan gəlmişəm və özüm ixtisas seçimində ilk sıraya məhz Qarabağ Universitetini yazmışdım. Çünki əmin idim ki, biz bu universitetdə daha çox inkişaf edə biləcəyik, daha çox yeni biliklər əldə edə biləcəyik və bizim üçün mükəmməl şərait yaradıldığına inanırdım. Ağcabəd rayonundan gəlmişəm, Dil Ədəbiyyat Fakültəsinə qəbul olmuşam. Qarabağ Universiteti əvvəldən mənim xəyalım idi, yəni ən çox istədiyim universitet idi. Universitet şəhərciyində əməkdaşların və onların ailələrinin yaşaması üçün nəzərdə tutulan yataqxanada isə ümumilikdə 186 mənzil mövcuddur. Hazırda 140-a qədər əməkdaşın və onların ailə üzvlərinin məskunlaşması təmin olunub. Bu tədris ilində ölkənin və regionun ehtiyacları nəzərə alınmaqla ilkin mərhələdə təhsil müəssisəsində kadr hazırlığı 6 fakültədə pedaqoji, incəsənət, humanitar və sosial elmlər, iqtisadiyyat, mühəndislik və turizm fakültələrində aparılacaq. Növbəti tədris ili üçün Qarabağ Universitetində tibb fakültəsinə tələbə qəbulunun aparılmasını planlayırıq. Hal-hazırda o istiqamətdə müvafiq işlərə hazırlıq işlərinə start verilib. Tamamilə fərqli məzmunda olacaq ali tibb təhsili verilməsi nəzərdə tutulur Qarabağ Universitetində və düşünürük ki, bu ali təhsilimiz üçün yeni bir məzmunda tibb təhsili hazırlanması baxımından yenilik olacaq. Hazırda universitetin 160 əməkdaşı var. Onlardan 60 nəfəri akademik heyətin üzvü, 100 nəfəri isə inzibati və texniki heyətin üzvüdür. Peşəkar və təcrübəli yerli və xarici professor müəllim heyətinin akademik fəaliyyətə cəlb olması istiqamətində işlər davam etdirilir. Davam edirik. Azərbaycanda təhlükəli dələduzluq növü yayılıb. Dələduzlar sizi yaxınlarınızdan istifadə edərək aldatmağa çalışır. Artıq qurbanlar var və küllü miqdarda vəsait talanıb. Yeni və qorxunç dələduzluq növü yayılıb. Təsəvvür edin ki, bu dəfə sizi yaxınlarınızdan istifadə edərək aldatmağa çalışırlar. Deməli, valideynlərə zəng gəlir və övladlarının səsini süni intellekt ilə klonlaşdıraraq onlara qəza keçirib yaralandığını deyirlər. Burada səs klonlanır deyə valideyn də həqiqətən övladı ilə danışdığını zənn edir. Başına bədbəxt hadisə gəldiyini bildirib valideyndən təcili formada pul tələb olunur. Son vaxtlar geniş yayılan bu dələduzluq növü ilə qarşılaşanlar az deyil. Eşitmişəm sosial şəbəkələrdə, görürəm ki, qarşıma çıxır belə dələduzluqlar. Gəlib neçə valideynlə ki, belə oğlunuz qəza keçirib, bəs təcili pul lazımdır. Çox qəşəng, gözəl manipulyasiya eləmək bacarıqları var bu dəqiqə. Bu da ki, insanları inanmağa məruz qoyur. Rəxsləşmişsiniz ümumiyyətə buna bağlı? Bəli, olubdur. Yəni, yalandan zəng gəlirlər. Mənim özümün də başıma gəlibdir, pul istəyiblər belə. Hətta kiberdələduz insanları inandırmaq üçün dəstəyi yanında olan saxta polis və ya prokuror olan şəxsə ötürür və o da hadisəni təsdiqləyir. Bu üsulla insanların pulları mənimsənilir. Yeni dələduzluq növü ilə bağlı Daxili İşlər Nazirliyi də əhaliyə çağırış edib. Zərər çəkənləri inandırmaq üçün təsirləndirici səs tonundan, həmçinin səs klonlarından da istifadə olunur. Vətəndaş nəticə etibarilə həmin şəxslərə inanır və pul vəsaiti mənimsənilir. Dələduz sosial şəbəkələrdən sifariş etdiyi kuryeri həmin ünvana göndərir və vətəndaşın pul vəsaiti mənimsənilir. Qeyd etmək lazımdır ki, kiber cinayətkarlıqla mübarizə çərçivəsində tərəfimizdən əməliyyat texniki tədbirlər mütəmadi olaraq davam etdirilir. Pul vəsaitlərinin ələ keçirilməsi faktları üzrə polis əməkdaşları tərəfindən araşdırmalar aparılıb, bir neçə uğurlu əməliyyat tədbirləri həyata keçirilib. Onlarla şəxs saxlanılaraq cinayət məsuliyyətinə cəlb olunub. Bu cür halların qarşısını almaq üçün vətəndaşlar daha diqqətli olmalı, daxil olan zənglər üzrə verilən məlumatları dəqiqləşdirməli, tanımadıqları şəxslərə qəti şəkildə pul vəsaitləri verməməlidirlər. İctimai nəqliyyatın bitməyən problemləri. Bu dəfə Abşeron rayon Atyalı qəsəbə sakinlərinin narazılığı olaraq xidmət göstərən avtobusların həm gec gəlməsindən də, həm də köhnə olmasından. Məsələnin doğruluğunu öyrənmək üçün əməkdaşlarımız sözü gedən əraziyə yollanıblar və sakinlərin dediklərinin şahidi olublar. Təxminən 45 dəqiqədən çox avtobusun gəlməsini gözləyiblər. O avtobusda, o marşrutda heç bir insan, heç bir heyvan aparmazdı. 5 dənə avtobusdur, 5 dənədən bir işləyir, 4 dənəsi işləmir.
Söhbət Abşeron rayon Atyalı qəsəbəsindən gedir. O qəsəbə ki, oradan atla Bakıya gəlsən, daha tez çatarsan. Nəinki avtobusla. Çünki... Bir də görürsən, gözləyirsən, gəlmədi. 20 dəqiqə, yarım saat görürsən, məcbur olursan ki, piyada düşəsən. Bu da ki, yol uzaqdır. Bir avtobus nəzər alsaq, interval 2 saat. Buradan 1 saatə gedir avtovağzala, qayıtmaq 2 saat. Avtobusun qiyməti 30 qəpik idi, sonra oldu 40 qəpik. Gör ki, yəni dedilər ki, xidmət yaxşılaşdırılacaq, olsun 50 qəpik, elə həmin köhnə avtobusdur. 40 dəqiqədə marşrut gözləyirik. Yollarımız da indi gəldiz, gördünüz, gönlündən daha nə bələd ki. Bura 551 nömrəli avtobusun axırıncı dayanacağıdır. Təxminən 45 dəqiqədən çoxdur biz burada avtobusu gözləyirik. Ancaq bundan neçə dəqiqə sonra avtobus gələcək hələ də məlum deyil. Nəhayət gəldi. Sürücülərdən xəttə nə qədər avtobusun olduğunu və gecikmə səbəbini soruşduq. Büyükləri xəttə 4 nəfər çıxmışıq. Burası 2 maşın ramındadır. Biri də yenə də xarab oldu, üçü qaldı, indi gələcək o. Neçə dəqiqədən bir olur interval? Hər 20 dəqiqədə olar. Yolları düzəlsəydilər, o cama şikayət yazıb, mən də razıyam, etiraz eləmirəm. Mən keçən ildə bu intervüdə dedim. Deyim, xayiş edirəm, heç olmasa marşrut yolunu yazıq, camaata babalıq gəlsin. Bunu elə düzəltir, qutarı getdi. Bu yolu həm sürücüləri incidir, həm camaatı da incidir. Məsələ ilə bağlı açıqlama verən 551 nömrəli avtobusun sahibkarı bildirdi ki, hər gün xəttə 5 yaxud 6 nəqliyyat vasitəsi buraxılır. İnterval isə hər 15 dəqiqədən bir nəzərdə tutulub. 15 dəqiqə intervallar həmişə işləyib. Bu gün biraz interval pozulub. Bu da maşın vırıldığına görə. Vallahi elə eləncə olub. İndi biz səmimiyyətlə deyirəm, probüsü sabah çıxarsınız, bir dənə yoxlayarsınız. Biz özümüz baxın, orada olduq, 45 dəqiqədən sonra. Onlar bugün maşın sınıb, bir maşınımız vırılıb, biri də qırılıb. Ona bağlı. Bəs digər günlərdə niyə yarım saat 45 dəqiqədən bir işləyib? Yox, yox, mümkün deyirəm. Valla 15 dəqiqədən işləyib. Sahibkar avtobusların tez-tez sıradan çıxmasının qəsəbədəki yolların təmirsiz olması ilə əlaqələndirdi. Problemi sürücü və sakinlər də təsdiqlədilər. Yolla bağlı sabah mən işə çıxasılıyorum. Səbəb? İstəyir burada 100 manatda qala, xeyri yox. Bu yol ölür. Burada adam ölür. Burada adam işləməz. Sürücülər baxın, hər gün bu yoldan istifadə edir. Eyni zamanda sakin. Onlar sürücülür. Valla onların başı yoxdur. Bu yola adam gelib gəlməz. Köylə maşında qutlayı o müdürün xərcidir. Çəkir işləyir. O başqa məsələ. Amma bu yola qarşı bir yol deyil. Burada bir gün işləyən bir həftə yerə döşəri qalan. Bax, budur, bax. 40 manat, 50 manat verib asfalt qırığı tökdürürük yollara ki, göz aramımız yaxşı olsun. Bu yolu camaat öz cibin xaricindən çəkib, Məhəmməd Əmir Rəsulzadə küçəsidir bu, bu Zəngəzur küçəsidir. Bu küçəni isə şirkət öz sərmayəsindən çəkib. Bələdiyyənin, kənd sovetinin, icra hakiminin, heç kimin bu yoldan xəbərləri yoxdur. Qapısına döydüyümüz Hökməli rayon bələdiyyəsindən bildirildi ki, problemdən xəbərdar olsalar da, onu həll etmək üçün kifayət qədər büdcəyə malik deyillər. Bu günləri bələdiyyəmizin deməli, daxili imkanlar xaricindədir. Yəni, o böyük vəsait tələbidir, bildinizmi? O asfaltlama işləyə belə deyil. Yəni, daxili gücümüz nəyə çatır? Çınqılların tökülməsi, bəzi küçələrdə məşəlçünün hər hansı bir yəni, gediş-gəlici minimum həddə bir yaxşılaşdırması məqsədindən biz onu eləyirik. Həmən ərazidə yaşayan vətəndaşlar, sakinlər üçün tərəfimizdən bir çox küçələr ki var. Asfaltlanıb. Adlarını çəkə bilərsiniz, zəhmət olun. Bu illəri həmən o küçələrdə, yox, bəzi küçələrin hamısında da var. Adlarını çəkin, zəhmət olun. Qəsəbən Atyalı, adını çəkdikdə Atyalı yaşayış masivindən gedir də söhbət. Daxili küçələrdə olur. Qurum rəsmisi onu da əlavə etdi ki, büdcənin kifayət qədər toplanmamasına səbəb ərazidəki evlərin çoxunun sənədsiz olmasıdır. Yaxın vaxtlarda həmin evlər sənədləşdiriləcək, eyni zamanda yollarla bağlı vəsaitin formalaşması və datasiyaların ayrılması ilə bağlı qərar qəbul edilib, Ədliyyə Nazirliyinin bələdiyyələrlə iş mərkəzinə göndəriləcək. Ondan sonra yollarla bağlı mövcud problem də həllini tapacaq. Ləman Abbaslı, Səfər Nəzirov, İTV Xəbər.
İsrail ordusu Beyrutun cənubuna aviya zərbələr indirib. Nəticədə 14 nəfər ölüb, 66 nəfər yaralanıb. Bu barədə Livan Səhiyyə Nazirliyi məlumat verib. İsrailin Livandakı hücumunun əsas hədəfi Hizbullahın əməliyyat qrupunun komandiri İbrahim Akil olub. Akil Hizbullahın Livanın cənubundakı əsas hərbi komandiri və Fuad Şükrün öldürülməsindən sonra Nəsrullahın əsas adamlarından biridir. Daha sonra İsrail ordusu Akilin öldürüldüyünü təsdiqləyib. Hizbullah komandiri ilə yanaşı azı 10 yüksək rütbəli silahının da zərərsizləşdirildiyi bildirilir. İsrail ordusunun Beyrut hücumundan sonra İsrailin şimalında yenidən həyəcan siqnalı eşidilib. Livan tərəfindən İsrail ərazisinə bir sutkada 170 raket atılıb. İsrail ordusu mülki insanlara evlərini tərk etməmək əmri verib. Hizbullah qruplaşmasının nümayəndələri hücum zamanı Katyuşa raketlərindən istifadə etdiklərini açıqlayıb. Gündəmdən düşməyən Pager əməliyyatı müharibə mənzərəsinə yeni baxış bucağı yaratdı. Yeni texnologiyaların inkişafı fonunda bu həm də qeyri-adi hücum kimi qiymətləndirilir. Ekspertlərin fikrincə isə artıq döyüş əməliyyatlarında hər şey rabitə və müşahidə vasitələrindən asılı olmağa başlayıb. Livanda böyük itkilərə səbəb olan Pager əməliyyatı gündəmdən düşmür. Hizbullah hərəkatının istifadə etdiyi rabitə vasitəsi olan Pagerlərin eyni anda partlaması nəticəsində 20 nəfər ölüb, 3000 nəfər isə yaralanıb. Bəs bu savaşı yeni texnoloji üsul və ya qeyri-adi kibir hücum saymaq olarmı? Yeni dünya düzəninə təsir etmək imkanında olan bu olay ilkdirmi? İsrailin Livanda apardığı Pager əməliyyatı yeni bir şey deyil. 1990 və 2000-ci illərdə Fələstinli silahlı qruplaşmaları zərərsizləşdirmək məqsədi ilə İsrail bu üsula əl atmışdı. Yəni Pagerlərdə yerləşdirilmiş partlayıcılardan istifadə etmişdi. Burada diqqət çəkən məsələ həm logistika, həm də kəşfiyyat agentliklərinin öz işlərinin necə yaradıcılığından yanaşmalarındadır. Onlar Hizbullahı aldadaraq içində partlayıcı olan Pagerlər satdılar. Şəbəkə mərkəzli müharibələrin sayı artıq günü gündən artır. Çünki yeni texnologiyalar bu sahəyə də birbaşa təsir edir. Döyüş əməliyyatlarında hər şey artıq rabitə və müşahidə vasitələrindən asılı olmağa başlayıb. Livanda rabitə vasitələrinin partlaması müasir dövrün toyatı kimi də qiymətləndirilir. Xarici medianın məlumatına görə İsrail bu planın icrasına illər öncə başlayıb. Hizbullahı hədəf almaq üçün saxta şirkətlər qurulub, milyonlarla dollar sərmayə yatırılıb. Hizbullah lideri isə illərdir təşkilat üzvlərinin pagerlərdən istifadə etməsinə özü göstəriş verib. Ekspertlər hesab edir ki, son yaşananlar dünya dövlətlərinin təhlükəsizliklə bağlı yeni addımlar atmağa sövq edəcək. Müsbət hal odur ki, terrorçuların izlənilməsi daha da asanlaşacaq. Negativ tərəflər də ondan ibarətdir ki, əgər bu elə terror qruplarının əlinə keçirirsə bu mexanizmlər, onlar bundan deməli, dövlətlərə qarşı öz maraqlarını ifadə etmək üçün şantaj vasitəsi kimi istifadə edə bilərlər. Hansısa silahlar vasitəsi ilə, hansısa ilğın bəyanatlar və ya vasitəsi ilə qonşu ölkələrə hədə qorxu gəlməyə çalışan dövlətlərin proksiləri kiçik bir əməliyyat nəticəsində tamamilə məhv olma təhlükəsi qarşısında dayanırlar. Ekspert hesab edir ki, dünyada müharibələr artıq yeni bir rəng almaqdadır. Yeni texnologiyalar müharibənin mənzərəsini böyük ölçüdə dəyişsə də, onun gedişatı bu yenilikləri düşünən və reallaşdıran insanların əlindədir. Macarıstanın tarixi parlament binasının girişini su basıb, bir sıra mülki və iaşi obyektləri suyun altında qalıb. Buna səbəb Dunay çayının səviyyəsinin artmasıdır. Qeyd edək ki, Avropanın bir sıra ölkələri son 20 ildə dağıdıcı təsirlərə malik daşqınlarla üzləşib. Rumıniyadan Polşaya qədər bir çox şəhərdə körpülər, yollar dağılıb, avtomobillər, evlər suya qərq olub. Yaponiyanın mərkəzi regionlarında güclü leysan yağışı daşqın və torpaq sürüşməsinə səbəb olub. Görüntüləri şərhsiz təqdim edirik.
İqlim dəyişikliyi qədər olmasa da, fəsil dəyişkənliyi də təbiətdə təsirsiz ötüşmür. Artıq ağaclar yavaş-yavaş yarpaqlarını tökür. Bu isə payızın ilk əlamətlərindəndir. Belə ki, sabahdan Azərbaycanda payız fəsli başlayır. Payız ölkəmizə sabah saat 16:43-də daxil olacaq və bu zaman payız gecə-gündüz bərabərliyi qeydə alınacaq. Bu barədə Bakı Dövlət Universitetinin astrofizika kafedrası məlumat yayıb. Bildirilib ki, günəş ekvatoru kəsərək şimal yarımkürəsindən cənub yarımkürəsinə keçəcək. Həmin andan şimal yarımkürəsində payız, cənub yarımkürəsində yaz fəsli başlayacaq. Payız fəslinin uzunluğu 89 gün davam edəcək. Havadan söz düşmüşkən sıradakı sürətimiz ovqatı havadan asılı olanlar üçündür. Psixoloqlar da deyirlər ki, havanın dəyişkən keçməsi mütəəssis insanların səhhətinə təsirsiz ötüşmür. Gəlin görək, payızın gəlişi necə, əhvalımıza necə təsir edə bilər? Hava proqnozları təqdim olunarkən mütəmadi olaraq belə bir cümlə eşidirik. Sabahki hava meteo əsas insanlar üçün əlverişsiz olacaq və ya əksinə. Hava dəyişəndə olur, yəni baş gicəllənməsi, özün pis eləmək halları baş verir, bəli. Hava dəyişkənliyi sizin səhətinizə necə təsir göstərir? Heç bir təsiri yoxdur. Mən elə bir heç eləmirəm heç nə. Təzyiqim zadım qalxır, bir də adam tez-tez susuyur. Ancaq elə hiss edirəm, başqa heç nə. Hava dəyişkənliyi səhətimə bir təsir eləmir, sadəcə biraz yorğunçuluqdur. Psixoloqlar deyirlər ki, havaların birdən-birə dəyişməsi yaxud fəsildən fəsilə keçid dövründə yaranan problemlər insan psixologiyasına da təsirsiz ötüşmür. Havanın dəyişməsi hər bir insana həm bioloji, həm psixoloji təsir göstərir. Amma o demək deyil ki, hər kəsdə mütləq şəkildə hansısa bir pozuntu, hansısa bir narahatçılıq olmalıdır. O insanlar ki, daha meteo həssasdır, daha məsəl üçün xasiyyətcə çox duyğusaldır, həssaslıq var, hər bir... Yəni ki, öncədən hansısa bir psixoloji narahatçılıqları olan, yəni nevroz əlamətləri olan insanlarda, bəli, bu iqlim dəyişikliyi, fəsil dəyişikliyi təsir göstərir. O qədər bu fəsil dəyişməsindən danışırlar, sanki insanların da bir çox onun şuur altında da qalır ki, payız ayıdır. Payız ayında insanlar çox depressiyaya düşür. Ekspertlər də qeyd edirlər ki, baş verən dəyişikliklər bir qrup insanda özünü xüsusilə büruzə verir. Təbiətdə olan bütün makro mikro elementlər insan orqanizmində də var və hava dəyişkənliyi də təbii ki, insan orqanizmində təsirini göstərir. Bu xüsusilə də 10 dərəcədən daha çox davam elədiyi müddətcə insanlarımızın orqanizmində, xüsusilə də ürək damar sistemində təsirsiz ötüşmür və nəticədə əgər hava kəskin soyuyarsa damarlarda daralma və bu da öz növbəsində ürək damar xəstəliklərindən əziyyət çəkən eyni zamanda miokard infarktı keçirmiş, xolesterin mübadiləsinin pozulmuş olan ateroskleroz xəstəliklərindən əziyyət çəkən insanları da, yüksək təzyiq olan insanları da özünə büruzə verir. Ekoloqlar isə deyirlər ki, ölkəmizdə bir neçə il ərzində o qədər də ciddi hava dəyişikliyi yaşanmır. Hava dəyişkənliyinin təsiri xüsusən isti havalarda daha çox bəlli olur. Bu isə o deməkdir ki, getdikcə sərinləyən hava hamımıza yaxşı təsir edəcək. Xəzəri artıq təkcə uzaqdan seyr etməyəcəyik, həm də gəmi ilə seyrinə çıxacağıq. 2 il bundan əvvələ qədər olduğu kimi artıq Bakı bulvarında məşhur Mirvari gəmisi görünməyə başlayıb. Qarşısında dayandığımız gəmi yəqin ki, yadınızdadır, Mirvari gəmisi. 2 il öncə Xəzər dənizində gəzintisi müvəqqəti dayandırılmışdı. Artıq indi Mirvari gəmisini sularda görəcəyik. Gəmi gəzintisinin dayandırılmasına səbəb Xəzər dənizinin səviyyəsinin enməsi idi. Hazırda suyun səviyyəsində dəyişiklik yoxdur. Sadəcə gəmi yenilənmiş görkəmdə başqa ünvana, dəniz vağzalına yanalıb. Cari ilin əvvəlindən gəmlərin yenidən fəaliyyətə başlaması istiqamətində işlərə başlanıldı. Müvafiq hissələrdə dənizin dərinliyinin ölçülməsi prosesi həyata keçirildi və yeni marşrut xətləri müəyyənləşdirildi. Görürsünüz ki, Mirvari gəmisi də artıq təmirdən çıxıb və renovasiya işləri aparılıb. Son tamamlama işləri görülür. Gəmi gəzintisinin bərpası şəhər sakinlərinin də ürəyincədir. Şəhərin qonaqları üçün, şəhər sakinləri üçün də xoşa gələn haldır. İnsanlar, biri var qıraqdan bilə dənizi seyriyəsən, bir də var ki, Bakı buxtasını dənizin içindən seyriləmək insana əlbəttə ki, xoşalıq və ruhiyyə gətirir. Mənim uşaqlarım artıq böyüyür, onlar istifadə edə bilməyiblər bir o qədər, yəni bizim qədər istifadə edə bilməyiblər. Bundan sonra istifadə edə bilsinlər, çox gözəl olar.
Həm turistlər üçün yaxşıdır, həm şəhərimizin gözəlliklərlə tanış ola bilərlər. Mirvari gəmisinin təhlükəsiz və rahat hərəkəti üçün təmir işləri də görülüb. Yaxın vaxtlarda bulvarda gəmi gəzintisi yenidən bərpa ediləcək. Qiymət isə hələ ki məlum deyil. Ləman Abbaslı, Əvəz Hacıyev, İTV Xəbər. Buraxılışımıza pozitiv xəbərlə yekun vururuq, hörmətli tamaşaçılar. İllər sonra Xankəndiyə həyat qayıtdı, yeni evlər tikildi, Qarabağ Universiteti açıldı. Bugün isə Xankəndidə ilk toy baş tutub. Şəhərdə illər sonra vağzalı sədaları səslənib. Bəy və gəlin Xankəndi şəhər mərkəzində rəqs edib. Cütlük daha sonra Şəhidlər Xiyabanına ziyarət edib, torpaqlarımızın azadlığı uğrunda canını qurban verənlərin ruhuna dualar edib. Sonda isə Şuşaya gedən cütlük Çıdır düzündə xatirə şəkli çəkdirib. Kadrına girdim. İTV Xəbərin bugün olan sonuncu buraxılışını izlədi. Hörmətli tamaşaçılar, hamınıza xoş həftə sonu arzulayırıq. Sağ olun, sağlıqla qalın.